Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə bugündən ilkin maddi məişət şəraitinin dəstəklənməsi üçün 600 manat müavinət veriləcək. Reportun xəbərinə görə bu, daha əvvəl Prezident İlham Əliyevin sosial müavinətlərin məbləğinin artırılması haqqında qanuna dəyişikliyi təsdiqləməsi ilə mümkün olub. Müavinət 2023-cü il yanvarın 1-dən 2028-ci il yanvarın 1-nə dək veriləcək.